İrəvandan rəsmi açıqlama. İrəvan Ermənistan tərəfinin Bakıda keçiriləcək COP29 zirvə görüşündə iştirakı ilə bağlı məsələyə aydınlıq gətirib. Bu barədə açıqlamanı Hakim Vətəndaş Müqaviləsi Partiyasının parlament fraksiyasının katibi Artur Ovanisyan deyib. Hazırda bu suala cavabım yoxdur. Belə səfər olarsa, təbii ki, bundan xəbəriniz olacaq. Hazırda hesab edirəm ki, bu barədə hələ danışmağın vaxtı deyil, Ovanisyan bildirib.